Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacağım. Baş verənləri sizə operativ və isti-isti çatdıracağım. Əvvəlcə anonslara nəzər salaq. Minik maşını ilə yük maşını toqquşdu, avtomobillər velosipedə çırpıldı, ölən var. İdarə etdiyi avtomobildən narkotik vasitə götürüldü. Karantin rejimi qaydalarına zidd olaraq fəaliyyət göstərən kafe və oyun zalı aşkarlandı. Dünən axşam radələndə gelin gəldi. Mağazanın qapısının qıfılı sındırıldı, içəridən pul, spirtli içki və sigaret uğurlandı. Sındırandan sonra bunu çıxardı buradan. Mingəçevirdə iki maşının toqquşması bir nəfərin ölümü ilə nəticələndi. Şəhərin energetiklər qəsəbəsində yük maşını minik avtomobili ilə toqquşub, daha sonra yol kənarında hərəkətsiz dayanan velosipedə çırpılıb. Nəticədə avtomobildə olan 31 yaşlı Rövşən Səfərov və velosipedçi 30 yaşlı Elman Abdullayev müxtəlif dərəcəli xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq Elman Abdullayevin həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Binəqədi rayonu Sultəpə qəsəbəsində xüsusi karantin qaydalarına əməl etməyərək fəaliyyət göstərən oyun zalı aşkar edilib. Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsi əməkdaşları tərəfindən keçirilən tədbir zamanı qəsəbə ərazisində Ağdam rayon sakini Elnur Yusufovun qanunsuz olaraq PlayStation salonunu işlətdiyi məlum olub. Obyektə baxış zamanı içərilərində yetkinlik yaşına çatmayan şəxsdə olan 3 nəfərin xüsusi karantin qaydalarını pozaraq oyun zalında olduqları aşkar edilib. Obyektin sahibi Elnur Yusufov və 3 nəfər müştəri saxlanılaraq Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsinə gətiriliblər. Karantin rejimini pozduğuma görə neçə dəfələrlə gəlib xəbərdarlıq ediblər işlətmin. İşlətdiyimi, açıb işlətdiyim vaxtı polislər gəlib tutdu. Karantin rejimi pozduğuma görə. Xüsusi karantin qaydalarını pozan müştərilər barəsində polis bölməsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə tədbir görülərək 100 manat miqdarında cərimə ediliblər. Obyektin sahibi Elnur Yusufov qanunsuz əməlinə hüquqi qiymət verilməsi üçün onun barəsində toplanan materiallar məhkəməyə göndərilib. Qeyd edək ki, PlayStation salonunda olan yetkinlik yaşına çatmayan şəxs isə polislər tərəfindən ailəsinə təhvil verilib və onun valideynlərinə ciddi xəbərdarlıq edilib. Binəqədi rayonu ərazisində təkcə oyun zalı deyil, həm də qeyri-qanuni olaraq fəaliyyət göstərən çay evi də aşkarlanıb. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsi əməkdaşları tərəfindən keçirilən tədbir zamanı qəsəbə ərazisində paytaxt sakini Səfalı Rüstəmovun qanunsuz olaraq özünə məxsus çay evi işlətdiyi məlum olub. Obyektə baxış zamanı orada olan müştərilərin xüsusi karantin qaydalarını pozduqları müəyyən edilib. Obyektin sahibi Səfalı Rüstəmov və müştərilər saxlanılaraq Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinə gətiriliblər. Dünən axşam radələndə gelin gəldi, mən onları qəbul etdim və polis əməkdaşları məni tutdular. Etdiyim əmələ görə peşmanam. Xüsusi karantin qaydalarını pozan müştərilər barəsində polis bölməsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə tədbir görülərək 100 manat miqdarında cərimə ediliblər. Obyektin sahibi Səfalı Rüstəmov qanunsuz əməlinə hüquqi qiymət verilməsi üçün onun barəsində toplanan material məhkəməyə göndərilib. Zaqatala rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb, həmin şəxsin avtomobilinə baxış zamanı narkotik vasitə götürülüb. Daxil olmuş məlumat əsasında keçirilən əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən 39 yaşlı Zaqatala rayon sakini Vüqar Çobanov saxlanılıb. Şəxsi axtarış zamanı ondan bir ədəd kibrit qutusunda 7 qram çəkidə narkotik vasitə qurudulmuş marixuana götürülüb. Vüqar Çobanovun idarə etdiyi avtomobilə baxış keçirilən zaman nəqliyyat vasitəsindən bir ədəd sellofan torbada 460 qram qurudulmuş marixuana da aşkar olunaraq maddə sübut kimi götürülüb. 3-4 il narkotik vasitə ixrac edirəm. Onu da oktyabrın yığmışım hava limanı yaxınlığına bir buğda sahəsindən. Fakta görə Zaqatala rayon polis şöbəsinin istintaq bölməsində qanunsuz olaraq narkotik vasitənin şəxsi istehlak miqdarından artıq miqdarda əldə edilməsi və saxlanılması əsası ilə Zaqatala rayon sakini Çobanov Vaqif Tahirovun barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsində cinayət işi başlanmışdır.
Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Lənkəranda mağazadan uğurluq edilib. Mağaza sahibinə 600 manata yaxın ziyan dəyib. Bunu vurub, sındırıb. Sındırandan sonra bunu çıxardıb buradan. Bunu da mantrofka ilə belə eləmişdi. Görürsən o dili. O dil də elə bu vəziyyətdəyib. Sonradan mağını yüb şeyləri. Rayonun Ləvəngi dairəsində avtovağzal ərazisində Elşən Baxşıyevə məxsus mağazada uğurluq hadisəsi baş verib. Zərər çəkmiş mağaza sahibinə dostu zəng edərək xəbər verib. O hadisə yerinə gələndə mağazanın qapısının qıfılını sındırıldığını, siqaret və müxtəlif içkilərin olduğu rəflərin bir qisminin boşaldığını görüb. Həmçinin kassada olan 130 manat məbləğində pul da götürülüb. Ümumilikdə isə ona 600 manata yaxın ziyan dəyib. Burada mənim kassamda, kassamı da burada gizlətmişdim də. Bu marajın aparatı içindəki böyle 3 dəfə uğurluq oldu. Qorxuram da. Burada xırda pul var idi, manatlar var idi. Təxminilə burada 130, 140, yəni 125, yəni dəqiq xırda puldur. Bunu həmişə mən dəqiqliklə saymıram. Bunun təxmini belə olurdu məndə həmişə. Mağaza sahibinin sözlərinə görə bunu oxşar hadisə 3-cü dəfədir ki, təkrarlanır. O artıq mağazasında baş vermiş oğurluqla bağlı Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət edib. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.